Gündə 2 ədəd mixək yesəz nə olar? Alimlər sübut edir ki, mixək ən təbii antioksidantdır və istifadə edildiyi zaman faydaları bitmək bilmir. Faydalarını bilmək istəyirsə videoya sona qədər qulaq asın. Ekranda gördüyünüz üzrə zəhmət olmasa qızardıb profilimin üzərində olan pil işarəsində də toxunun ki, videodan hər kəs faydalana bilsin. Deməli, günlük mixək istifadə etdiyiniz zaman qaraciyərdə yığılmış toksit maddələri təmizləyərək ümumi qaraciyərin funksiyalarını normallaşdırır. Sizi ağciyər xərçəngindən qoruyur. Bronxlarda yığılan bəlğəmin qatlığını azaldaraq bronxlarınızı bəlğəmdən təmizləyir. Mərkəzi sinir sisteminin fəaliyyətini yaxşılaşdıraraq əsəbi, gərginliyi, stresi azaldır. Həzm fermentlərini artıraraq mədə-bağırsağın işini asanlaşdırır. Köp, sancı, qəbizlik kimi problemləri aradan qaldırır. Bağırsağında qurd olan istər uşaqlar, istər böyüklər mixək istifadə etdiyiniz zaman bağırsaq qurdlarını təmizləyəcək. Şəkərli diabet xəstələrinə də çox yaxşı təsir bağışlayır. Belə ki, insulin ifrazatını artıraraq şəkəri normada saxlamağınıza kömək edir. Ağrılar zamanı da mixəyin təsirləri bitmək bilmir. Ağrı hiss etdiyiniz zaman sadəcə mixəyi dəmləyib içməyiniz kifayətdir ki, ağrını anında azaltsın. Bu cür faydalı videoların davamı üçün məni takip eləməyi, kanalıma abunə olmağı unutmayın. Videonu ehtiyacı olan adamlarla paylaşın ki, hər kəs faydalana bilsin.